Damda yaşayan Carlson. Stockholm şehrinin en adi küçesinin en adi evinde Svantensen soyadlı çok adi bir İsveç ailesi yaşayır. Bu aile en adi atadan, en adi anadan ve onların en adi üç uşağından Bosse, Betan ve Balaca'dan ibarettir. Bu evde yalnız birce gayri adi məxluq var. O da Carlson'dır. Carlson'un gayri adiliği damda yaşamasındadır. Maraqlıdır ki, indiyənə dək Stockholm'da kiminsə damda yaşadığını görən olmayıb. Carlson balaca boy, bir qədər özündən razı, tosqun adamdır. Üstəlik hələ uça da bilir. Əlbəttə, təyyarə və vertolyotla hamı uça bilir. Carlson isə özü uçur. Qarnındakı düyməni basan kimi, kürəyindəki məzəli mühərrik işə düşür. Mühərrik işə düşənə kimi, Carlson hərəkətsiz durur. Elə ki, mühərrik var gücü ilə işləməyə başlayır, Carlson da havaya qalxıb, uçur. Damdakı kiçik evində Carlson çox rahat yaşayır. Başqaları Carlson'un damdakı evindən xəbərsizdilər. Axı, bu ev iri bir bacanın arxasındadır. Ötəri baxanda heç görünmür də. Bir dəfə bir baca təmizləyən təsadüfən Carlson'un evini gördü. O təəccüblə öz-özünə dedi. Qəribədir. Bu evdir belə? Yox, yox, ola bilməz. Damda da ev olar. Bu ev damda nə gəzir? Sonra baca təmizləyən bacaya girdi. Evi də tezliklə unutdu və bir daha xatırlamadı. Carlson'u ancaq balaca tanıyırdı. Balaca bu tanışlığa çox sevinirdi. Çünki Carlson uçub gələndə məzəli hadisələr baş verirdi. Carlson özü də balaca ilə tanışlıqdan çox razı idi. Onların tanışlığı uğursuz bir gündə baş vermişdi. Həmən gün balaca evin son beşiyi olmasına sevinməmişdi. Hərçənd son beşiyi olmaq bilirsiniz necə gözəldir? Axı evin son beşiyi ailənin bütün üzvləri sevir. Hərə onu bir cür əzizləyir. Həmən gün isə hər şey əksinə oldu. Şalvarını ilişdirib cırdığı üçün anası onu danladı. Bettan isə üstünə çığırdı ki, burnunu sil. Məktəbdən gec qayıtdığına görə isə atasının ona acığı tutdu. Balaca bütün bunlara çox kədərli idi. Ona birdən-birə elə gəldi ki, doğrudan da yer üzündə heç kəsi və heç nəyi yoxdur. Öz otağına çəkildi. Aydın bir yaz axşamı idi. Pəncərələr açıq idi. Ağ pərdələrə meh dəydikcə yellənir, elə bil səmaya səpələnmiş solğun ulduzları salamlayırdı. Balaca pəncərəyə dirsəklənib köksünü ötürdü. Elə bu vaxt vızıltı eşitdi. Səs get-gedə güclənirdi. Birdən qəribə bir mənzərə gördü. Pəncərənin qarşısında kök bir kişi uçurdu. Bu damda yaşayan Carlson idi. Onda balaca hələ Carlson'u tanımırdı. Carlson balacanı diqqətlə süzərək uçub getdi. O damın üstündə balaca bir dairə vurdu. Bacanın başında dolanıb geriyə, pəncərəyə tərəf qayıtdı. Sonra sürətini artırdı, balacanın qarşısından əsl təyyarə kimi ötüb keçdi. Sonra ikinci dövrəni vurdu, sonra üçüncü. Balaca dinməz-söylənməz durub baxır. İşin axırını gözləyirdi. Onun həyəcandan nəfəsi tutulmuşdu, tükləri biz-biz olmuşdu. Axı balaca və gömbul kişinin pəncərə qarşısından uçması qeyri-adi hadisə idi. Bu vaxt kişi sürətini azaltdı. Pəncərəyə yaxın gəlib dedi, Xoş gördük, olarmı bircə dəqiqəlik bura qonum? Balaca o saat dedi, Əlbəttə, buyurun. Sonra əlavə etdi, Nədir, yoxsa uçmaq çətindir? Carlson qürurla söylədi, Mənim üçün qətiyyən çətin deyil. Axı, mən dünyanın ən mahir uçanıyam. Ancaq sənin kimi ot tayasına çətin ola bilər, məsləhət görmürəm. Balaca ot tayası sözündən incimədi. Ancaq belə qərara gəldi ki, həqiqətən də heç vaxt uçmasın. Carlson soruşdu. Adın nədir? Balaca, əsl adım isə Svante Svantensondur.
Benim adım da Carlson'dur. Sadece Carlson. Ve selam. Hoş gördük balaca. Hoş gördük Carlson. Carlson soruştu. Nece yaşın var? Balaca dedi 7. Carlson dedi. Çok güzel. Sohbetimize devam edeyim. O kısa, yorgun ayaklarını pencereden celt içeri aşırıp eve girdi. Carlson'un özünü büyükler kimi yok, uşak tak apardığını gören balaca haber aldı. Ve senin nece yaşın var? Carlson dedi. Ha, benim nece yaşım var? Ben hele indi haddi buluğa çatmışam. Bundan sonra sana hiç ne diyebilmerim. Balaca haddi buluğa çatmağın ne demek olduğunu başa düşmürdü. Belki elə balacanın özü de kişidir ve haberi yoktur ki, əsil kişi həddinə çatıb. Buna göre de ehtiyatla soruşdu. Kişi əsil həddi buluğa neçə yaşında çatır? Her yaşda, deyə Carlson özündən razı halda gülümsündü. Her yaşda, ancaq bu yalnız mənə aiddir. Mən qəşəng, ağıllı ve həddi buluğa çatmış sağlam bir kişiyəm. O balacanın kitab rəfinə yaxınlaşdı. Oradan oyuncaq buxar maşınını götürdü. Carlson təklif etdi ki, gəl maşını işə salaq. Balaca dedi, olmaz, maşını ya atamla, ya da bossa ilə birlikdə işə salmaq lazımdır. Ya atamla, ya bossa ilə, ya da damda yaşayan Carlsonla. Dünyada buxar maşınları üzrə ən məşhur mütəxəssis kimdir səncə? Damda yaşayan Carlson, atana elə belə də deyərsən. Carlson maşının yanındaca qoyulmuş yanacağı götürdü. Onun maşının balaca spirt qabına dökərək filtri yandırdı. Carlson dünyada buxar maşınları üzrə ən məşhur mütəxəssis olsa da, yanacağı çox yöndəmsiz dökmüşdü. Kitab rəfində gölməçə əmələ gəlmişdi. Spirt o saat od tutdu. Par-par parıldayan rəfdə alovun göyümtül dilləri atılıb düşməyə başladı. Balaca dəhşətlə çığırıb kənara sıçradı. Carlson totuq əllərini yelləyərək dedi, sakit ol, bircə sən sakit ol. Lakin alovu görən balaca sakit ola bilmirdi. O cəld əskini qapıb alovu söndürməyə başladı. Pardaqlanmış rəftə bir neçə iri, eybəcər ləkə gəldi, əmələ gəldi. Balaca qorxa-qorxa dedi, gör rəf necə xarab oldu. İndi anam nə deyəcək? Boş şeydir, adı həyat hadisəsidir. Anana elə beləcə də deyərsən. Carlson buxar maşınının yanında diz çökdü. Onun gözləri parıldayırdı. İndicə işə düşəcək. Doğrudan da heç bir saniyə keçməmiş, buxar maşını işə düşdü. Carlson elə məğrur, elə xoşbəxt görünürdü ki, sanki bu maşını özü icad etmişdi. Qəfildən dedi, mən gərək qoruyucu klapanı yoxlayım və xırdaca dəstəyi fırlamağa başladı. Qoruyucu klapanları yoxlamayanda qəza baş verir, Carlson dedi. Maşın get-gedə daha sürətli quruldamağa başladı. Sonra elə lap təngi nəfəs oldu. Carlsonun gözləri hələ də parıldayırdı. Balaca indi rəfdəki ləkələri tamamən unutmuşdu. O, özünü çox xoşbəxt hiss edirdi. Sevinirdi ki, belə gözəl buxar maşını var. Üstəlik, dünyanın buxar maşınları üzrə ən məşhur mütəxəssisi Carlsonla tanış olmuşdur. Carlson dedi, hə, balaca, bax buna varam. Dünyada buxar maşınlarının ən məşhur mütəxəssisi... Ancaq Carlson sözünü bitirə bilmədi. Çünki bu vaxt bərk partlayış baş verdi. Buxar maşını parçalanıb, dağıldı. Carlson sevincə qışqırdı. Maşın partladı, maşın partladı, gör necə gürladı. Ancaq balaca Carlsonun sevincinə şərik ola bilməzdi. O çaşqın halda dayanıb, durmuş, gözləri isə yaşarmışdı. O hıçqıra-hıçqıra deyirdi. Mənim buxar maşınım parça-parça oldu. Boş şeydir, adi həyat hadisəsidir. Carlson etinasızlıqla totqun əllərini yellədi. Sonra da balacanı arxayın edərək dedi, mən ən yaxşı maşınımı sənə verərəm. Balaca təəccüblə soruşdu, doğrudan? Əlbəttə, orada, yuxarıda bir neçə min buxar maşınım var. Necə yəni yuxarıda? Yuxarıda da, damdakı evimdə.
Balaca təəccübləndi. Sənin damda evin var, üstəlik bir neçə min də maşının var. Əlbəttə, ən azı 2000 maşının var. Sənin evinə elə getmək istərdim ki, heç inanmaq olmur ki, damda balaca ev var və Karlson orada yaşayır. Balaca dedi, sən maşınlardan birini elə indi mənə verə bilərsən? Yox, əvvəlcə gərək mən bir qədər ora-burasına baxım, qoruyucu klapanlarını yoxlayım. Sakit, bircə sən sakit ol, maşını bu günlərdə alacaqsan. Balaca buxar maşının hissələrini yerdən yığmağa başladı. O təlaşla dedi, atamın necə acıqlanacağını təsəvvür edirəm. Karlson təəccüblə qaşlarını çatdı. Elə buxar maşınına görə bu ki boş şeydir, adi həyat hadisəsidir. Belə şeylərə görə həyəcan keçirməyə dəyərmi? Sən atana elə belə dedi. Mən bu sözləri ona özüm də deyərdim. Ancaq tələsirəm, daha ləngiyə bilmirəm. Bugün sənin atanla görüşə bilməyəcəm. Mən gərək evimə uçum. Görüm orada nə var, nə yox. Balaca dedi, sən yenə uçub buraya gələcəksənmi? Sakit, sakit balaca, bircə sən sakit ol, deyərək Karlson qarnındakı düyməni bastı. Mühərrik işə düşdü. Biraz sonra Karlsonun ayaqları yerdən üzüldü və o havada bir neçə dövrə vurdu. Mühərrik nədənsə şıltaqlıq edir. Gərək emalatxanaya gedib yağladam. Doğrudur, bunu mən özüm də edə bilərəm. Ancaq tərs kimi vaxtım yoxdur. Sonra Karlson pəncərədən çölə uçdu. Balaca, hələlik! Karlson totuq əllərini yelləyərək gözdən itdi.